Zaur uşaq evində böyüyüb. Dedilər, Zaurun üçüncü övladı dünyaya gələcək qız övladı. Dedilər, Zaur üç dəfə avtomobil qəzası keçirib. Yazdılar, bir dəfə, iki dəfə, üç dəfə. İnanmayın. Mənbə bəlli deyilsə, buna inanmaq lazım deyil. Bir zəng çalan olmadı ki, mənə Zaur bu məsələ düzdür, yoxsa səhvdir. Axşamınız xeyir olsun, dəyərli dostlarımız. 5-də 5, ailəmizin televiziyası Xəzər televiziyasında başladı. DJ Anar bir giriş etdi və mənim salamlaşmağımla da təbii ki, bugünkü gecəmiz, bugünkü 5-də 5 baş tutacaq. Bugün nələr var? Çox maraq doğuran bir efir olacaq. Bilirəm, hamı bu dəqiqə evdədir. Evdə qal, buna əməl edir hər bir kəs. Və dəyərli dostlarımız, dünən də mövzu qoymuşduq, 65 yaşından yuxarı olan axsaqqallarımız, ağ bir şeyhlərimiz, ümumiyyətlə bizim tamaşaçı kütləmiz də elə 30-dan yuxarıdır. Hamı bizə baxır, hamı bizi seyr edir. Bugün maraq doğuran bir efirə tamaşa edəcəksiniz. Və kimlərdir bugün? Qonaq qismində qonaqlarımız bir-bir təqdim edəcəyəm. Azərbaycan Respublikasının əməkdar artisti, gözəl xanım gəlir. Elza Seyidcahanı dəvət edirəm. Gözəl nəğməsi ilə bir giriş etsin. Xoş gəlib, səfa gətirib.
Seyitcan, bravo size. Azerbaycan Respublikası'nın emektar artisti. O ne de yazık hanım? Aa, spirtini de getirip. Maskası da üzerindedir. Hoş gelmişsiniz, sefa getirmişsiniz yazık hanım. Gelin eyleşin. En vacib amillerden bunlardır, ona göre de. Bunları emel edirsiniz. Emel edirəm. Geyiminiz de süperdi bugün. Ona göre de bugün çok güzel ve sağlam görünürüm. Ezra Hanım, evde kal, 65 yaş. O yaşta olsaydı siz deyirdim, ay ürəyim partladı, yoksa deyirdiniz ki, bu qayda qanunlara əməl etmək lazımdır? Elbette ki, qanun qayda yaşa baxmıyor. Hər bir yaşın. Biz de o yaşlılardan özümüzə nümunə götürürük. Biz de yaşlı nəsilə baxırıq, özümüzə yəni, nümunə götürürük. Mən inanmıram ki, hansısa bir yaşlı, 65 yaşlı bir ağ bir çay, ağsaqqal evdə qal şüarını özünə bir qəbahət, özünə bir qəbul olunmaz saysın. Çünki ola bilsin ki, kimsə də havada olsa, çünki onları qınamıram. Bizim maşallah ölkəmiz elə gözəl parklarla əhatə olunub ki, insan doğrudan da o parklarda oturmaya bilmir. Ama bu müddet bilmeyerekten çıkabilirler ama kimse. Bu, yok, bu müddet bunu əməl etmək lazımdır. Evde kalmak lazımdır, 5'de 5'e bakmak lazımdır, bizi seyretmek lazım. Gəlin eləşin. Güllərdən biri sizindir. Çok sağ olun. Hansını istəyirsiniz götürək? Götürün birini. Birini götürün zəhmət olmasa. Çünkü biraz məsafəyə görə mən sizə yaxınlaşmadım, sizlə görüşmədim. Özünüz bilirsiniz ki, özüm elə mən Akçiçayımın simvoluyam. Təşəkkürlər. Təşəkkürlə bildirirəm. Bu bayramda da Akçiçayım şirkəti çox belə bayramlarda getməsələr də evdə qalan insanları belə çiçəklərini, uğruz hədiyələri yolladılar. Və mən də bunun təşəbbüskarı oldumsa da özümə bir fərəh bilirəm. Sizdən öncə Aygün Kəzmova gəldi, onun da bir özəl maskası var idi. Sonra Xatirə İslam, indi də sizdə. Bu artıq bir trendə çevrildi. Mənim üçün bu təəccüb deyil, çünki maskaların yaradıcısı mənim. Eza Seyircan. Ekstravagantlığım, bəli, mən təbrik edirəm hər kəsi. Gözəl imiclərinə görə. Korona nəcəb? Bir var ki, koronanın başında gəzdirirsən, bir var ki, artıq korona sənin ətrafındadır. Ondan ətrafı ona görə də. Ona görə də bugün mən maskanı takmışam ki, korona virustan bu spirt vasitəsilə, əlcəklərimiz vasitəsilə. Həmişə demişik, Ezra xanım, pisliklərdən uzaq olaq, amma indi də virusdan uzaq olaq. Mən bilsən, zaur, şükürlər. Əyləşin, gəlin burada, əyləşin. Mən şükürlər. Amma bir metr saxlamaq şərti ilə. Bilsən, mən əsas odur ki, rahatam ki, şükürlər olsun mənim ətrafımda olan viruslardan mən vuruşuram. Bu mənim üçün çox asandır. O insanlar biraz narahat olmalıdırlar ki, əslində onlar həm xarici virusundan, həm daxili virusundan mübarizə edirlər. Elə o viruslardan da, bu indiki qlobal problemə çevrilən elə koronavirusundan da özümüzü qorumalıyıq. Digər qonağımızı dəvət edək. Dostlar, kimlər var? Bugün çox maraqlı söhbətimiz olacaq və dəyərli televiziya tamaşaçılarımız, sona qədər 5-də 5-ə baxın. Ailəmizin televiziyası, Xəzər televiziyası, Baxımlı Vaxt və Azərbaycanda reytinqləri alt üstünə çevirən bir efir. Və digər qonağımız gəlir, Günel Cavadova, hüquqşünasımızı dəvət edək. Xoş gəlmişsiniz. Günel xanım, keyf əhvalınız necədir? Nə var, nə yox? Yaxşı da hər şey. Yaxşı olmağa çalışırıq. Mən buradan bütün izləyicilərinizi salamlayıram. Bu çətin vaxtlarda sağlam olmaqlarını arzulayıram. Bizdən sağlam olmaq üçün nə tələb olunur? Evdə qalın, sağlam qalın. Bu qədər. Bugün maraqlı bir mövzu ilə bağlı sizi ona görə çağırmışıq, söhbətimiz olacaq və dəyərli televiziya tamaşaçılarımız mövzu nədən ibarəti biraz sonra bunu açıqlayacağım. Amma Baku WS-in baş redaktoru Azad Əliyev, xoş gəlib, səfa gətirib. Siz, keyf əhvalınız necədir? Yaxşıdır, pozitivdir. İşdə idiniz, işdən gəldiniz bura, yoxsa? Yox, bizim kollektiv ondan artıq olduğu üçün biz bir yerə yığışmırıq. Yəni, belə deyək də, onlayn qayda işləyirik. Bəs məlumatları necə ötürürsünüz?
Məlumatları birbirimizə bəli, online, Facebook vasitəsilə, WhatsApp vasitəsilə qrup yaratmışıq. Orada birbirimizdən paylaşırıq, tapşırıqları veririk, icrasına baxırıq. Yəni bizim işimiz online internetlə olduğu üçün daha asandır. Yəni uyğunlaşmaq daha asandır. Bura gəlməmişdən öncə hansı məqaləni, hansı mətni redaktə etdiniz, gəldiniz? Nə məlumat ötürdünüz? Bu koronavirus haqqında bu operativ nazir kabineti yanında operativ qərargahın məlumatı, bu son məlumat. Yəni 29 nəfər yeni yoluxan virusa xəstələr, bir nəfər dünyasının dəyişməsi. Yəni belə deyək də o xəstəlik haqqında, o karantində olan şəxslərin son vəziyyət haqqında məlumatı. Aydındır. PR və kommunikasiya üzrə mütəxəssis Azər Nəzərovu da dəvət edək. Azər bəy, siz də xoş gəlmişsiniz. Təşəkkür edirəm. Kef əhvalınız necədir? Hər şey yaxşı, təşəkkür edirik. Gündəmi artıq zəbt edən koronavirus bütün dünyanı lərziyə gətirdi. Sizin də bu məsələ ilə bağlı fikirləriniz var yəqin ki? Bəli, var. Mənə gəlir ki, irəliyən dəqiqələrdə ondan bağlı daha ətraflı danışarıq. Var, amma hər şey yaxşı olacaq. İnşallah, Allahın köməkliyinə. Digər nəğməli qonağımızı da dəvət edək və verilişimiz artıq tam olaraq başlasın. Xoş gəlib, səfa gətirib. El arasında ona faytonçu Nazim deyirlər ilə mən də o cürə dəvət edirəm. Xoş gəlib, səfa gətirib. Gəl, qardaş, faytonçu Nazim gəlir. Sən məndən nəzəri Həsrətindən yanıram Yoxdur heç xəbəri Çəkibdir qəstimə Cəllad kimi gözləri Kaman bir tərəfdəndir Ox yay bir tərəfdən Çəkibdir qəstimə Cəllad kimi gözləri Kaman bir tərəfdəndir Ox yay bir tərəfdən Həsrətindəyəm heyya Səni ey sevgili dilbə Səndən ayrı salım Sənin eşqin edibdir, sənin eşqin edibdir Bu aşıqı zarı gör necə bimar Sənin eşqin edibdir, sənin eşqin edibdir Bu aşıqı zarı gör necə bimar Həsrətin yandıracaqdır pərvanələri Qoyma ginən kənarına bir yanələri Açma ayqı zülfündəki divanələri Bağla ginən bir tərəfdən say bir tərəfdən Açma ayqı zülfündəki divanələri Bağla ginən bir tərəfdən say bir tərəfdən Həsrətindəyəm ey Sən ey sevgili dilbə Səndən ayrı salıbdır Məni yol zalim əxyar Sənin eşqin edibdir Sənin eşqin edibdir Bu aşıqı zarı kör necə bimar Sənin eşqin edibdir Sənin eşqin edibdir Bu aşıqı zarı kör necə bimar Sənin eşqin edibdir Sənin eşqin edibdir Bu aşıqı zarı kör necə bimar Sənin eşqin edibdir, sənin eşqin edibdir Bu aşıqı zarı Kör necə Hoş gəlmişsiniz, Nazim. Çox sağ olun, təşəkkür edirəm. Səfa gətirmişsiniz. Gəlin, əyləşin, amma bir metr məsafə olsun. Nazimin əllərində spirt deyək.
Elə axşam bayaq elə suya girəndə bizim elə liftin yanında spirt var idi. Nazim müəllim spirt deyib. Eza xanım. Spirt deyib. Mən də istəyirəm studiyamızda da bir abı havamız gözəl olsun. Eza xanım, bunu efir üçün edirsiniz yoxsa evdə də edirsiniz bunu? Mən bu maşınımda. Maşında da saxlayırsınız. Evdə də var. Ümumiyyətlə bu doğrudan da artıq öyrəşmişəm bu spirtə. Elbii ki, doğrudan da onu vuranda özümü yüngül hiss edirəm. Artıq yanınızda kosmetik vasitələr daşıyırdınızsa, indi isə spirt də daşıyırsınız. Spirt mütləq, ümumiyyətlə lazım idi və bu oturmuş olur. Bəşəriyyətə də indi, bəşəriyyətə də indi. Öz sağlamlığımız üçün, Nazim bəy. Bəli, siz sağlamlığımız üçün və özümüzün və ətrafdakıların sağlamlığı üçün, evdəkilərin. Məhv edir də. Dostlar, bugün sizi bura yığmaqda əsas məqsədimiz nədir? Ümumiyyətlə, tək bugünə yox, ümumiyyətlə, olub Eza xanım. Bax, bayaq mən giriş edəndə dedim ki, mənim haqqında çox şayələr, çox məlumatlar, çox sosial şəbəkədə və yaxud da saytlarda yazıldılar. Yəni, amma mənbə bəlli olmadan, Eza xanıma zəng çalınmadan, mənə zəng çalınmadan və yaxud Nazim qardaşı haqqında məlumat yazıldılar. Bunu yayırlar. Ümumiyyətlə, bu nə qədər düzgündür, bununla bağlı çox dəyərli qonaqlarımızı, ekspertlərimizi studiyamıza dəvət etmişik. Və ilk sualım Azər bəy olacaqdır. Ümumiyyətlə, çətin günlər yaşayırıq, hər kəs evdədir, hamı televiziya baxır, mətbuatı izləyir, sosial şəbəkələrdən nəsə baxır, götürür və istənilən bir xəbər insanlarda panika, narahatçılıq yarada bilər. Ümumiyyətlə, onu soruşum ki, insanlarda ajataj yaratmamaq şərti ilə necə doğru məlumatı ötürək, ümumiyyətlə, bu məsələni necə tənzimləyək sizcə? Təşəkkür edirəm. Bugün üçün də ümumiyyətlə təkcə bu hadisələrlə bağlı yox. Ümumiyyətlə çox vacib bir mövzudur. Nəinki bizim ölkədə, dünyanın əksər ölkələrində böyük bir problem tərəfidir. Çünki insanlar istənilən mövzuda onu həm panikaya düşmə çətinlikləri vardır, həm də bir adca onu yaymağın özlərdə tərəfindədirlər. Əgər panika ya düşmək istəmirlərsə, əvvəlcə çalışmaq lazımdır ki, etibarlı mənbə hansıdırsa onu axtarıb tapsınlar. Və əslində bizdə biraz belə bir şey vardır. Adamlara deyəndə ki, mən etibarlı mənbəni haradan tapacam və s. Mən haradan inanacam və s. Amma indi proses biraz fərqlidir. Misal üçün, bəyək sizin girişdə eləmiş olduğunuz məsələ var idi. Sizlə bağlı yayılan hansısa bir şayiələr və s. Elə deyil. Bunu indi dövr artıq o vəziyyətə gəlib ki, adamlar istədikləri adama çata bilirlər. Misal üçün, onlar girib Zaur müəllimin sosial şəbəkədə olan hansısa bir hesabına girib yazıb şəxsən ondan soruşub cavab ala bilərlər. Instagram səhifəsindən. Yəni, girib yazıb soruşa bilərlər. Yəni, bir azca burada əslində vacib olan sual budur ki, insanlar özləri panikaya düşmək istəyirlər, yoxsa istəmirlər. Yəni, bir az bunun kökünə varmıq. Bəzi adamlara deyilər, low xəbər. Yəni ki, xoş deyirlər ki, belə şayə. Yəni ki, onu şişitsinlər və kiməsə ötürsünlər və bu biraz da belə daha çox yayılsın. O da bir virusu da mənə elə gəlir. Şayə də bir virus kimi bir şeydir. Bir azca, bu haqlısız tamamilə. Bir azca burada elədir ki, insanlar müəyyən, bu sosioloji bir şeydir. Adamlar fikirləşirlər ki, bu onlara pozitivliyi verir, danışırlar, pozitivliyi verir və s. Əşi, nə var ya burada ya? Pozitiv olur və s. Amma əslində bunun özünün də müəyyən negativlərə ötürmüş olduğunun fərqində olmurlar. Amma bəs bugün gündəmlə bağlı olan məsələdəsə, məqsədə uyğun olar ki, insanlar ayrı-ayrı fərdlərin ağızlarından eşitdiklərinə deyil də, birbaşa olaraq dövlətin dilindən çıxana, yəni dövlətin özünün yaymış olduğu informasiyalara inansınlar, bu həmişə ən daha dəqiqdir və ən etibarlısıdır. Digər sualım isə Azad bəy olacaqdır. Ümumiyyətlə, hansısa xəbərə istinad edəndə xəbərin doğruluğuna necə əmin olursunuz ümumiyyətlə? Doğruluğuna əmin olaraq deyəndə ki, indi siz girişə başladınız ki, özünüz misalında dediniz ki, belə xəbərlər yayılır sizin haqqınızda. Bir az mən bu birisi digər düşərgənin bölgəyindən çıxış edeyim də. Baxın, sizin haqqınızda, hürmətli müğənnələrimiz haqqında məlumatlar yayılır. Söz yox, yəni şayə yayma olmaz, dezinformasiya ümumiyyətlə yayma olmaz. Amma bir məsələ də var ki, burada hər bir müğənninin komandası olur da, düzdürmə? Prodüser olur, mətbuatla işləyən şəxs olur, nümayəndə olur. Bir az məncə müğənnilərimizin o mətbuatla işləyən o şəxsləri, o komandası da bir az, burada da günah var. Çünki belə deyək də, məlumat çıxır, məlumat yayılır saytlarda, məlumatlar gedir, amma səbəb niyə görə yayılır? Çünki bir az boşluq var. Bu müğənnilərin mətbuatla işləməyəndə bir boşluq var bu sahədə. Boşluq olanda da həmişə, əgər bir yerdə boşluq varsa, orada şayə sızacaq, belə bir negativ sızacaq da.
Amma Elza xanım haqqında bir məlumat əgər mən əldə eləmişəmsə, ilk növbədə onun özünlə dəqiqləşdirməliyəm. Yəni, belə deyək də, misal üçün bir məlumat var ki, Elza xanımın donu qiyməti budur, düzdürmə. Yəni, onu mən ən yaxşısı budur ki, özünlə əlaqə saxlayım, özündən soruşum və yaxud da onu tikən modelyerlə və yaxud da moda evinlə əlaqə saxlayayım. Yəni, mənbənin özü ilə də o ən alt qata gedib çatmaq lazımdır. Yəni, peşəkar fərqi yoxdur. Peşəkar jurnalist olsun, yəni sosial şəbəkədə istifadəçisi olsun, admin olsun da belə deyək, Facebook səhifələrinin adminləri. Prinsip budur. Yəni, ən alt qat mənbəyə gedib çıxıb, informasiyanı dəqiqləşdirib, ondan sonra, əgər dəqiqdirsə, ondan sonra yaymalılar. Burada, bayaq dediyim kimi, həm bizim düşərgəndə müəyyən səhvləri var, həm də digər tərəfində. Digər tərəfində. Buyurun, Elza xanım. Əslində siz elə belə necə deyərlər, çox o şayəyanlarla bir mədəni davrandınız. Dediniz ki, məsələn, Elza Seçanın paltarı haqqında yazırlar. Tək elə mənim paltarım haqqında yazardılar. Və əslində mən heç bir zaman paltarımın heç nəyin qiymətini deməyi sevmirəm. Məsəl üçün deyir, də? Məsəl üçün deyirəm, nəyə görə deyirəm? Əslində deyərəm ki, məsələn, paltarım 300 metrdir, 500 metrdir, qiymətini demirəm. Çünki bəzən qarşı tərəfdən... Elə sual verəm, Elza xanım, neçə metr istifadə olunur? Burada, yəni ki... 10 metr var. 10 metr nədir? Çox, bəlkə bir 50 metr var. Yaxşı da. İndi yazacaqlar sabahdan ki, bəlkə də 100 metr var. Geyindiyi libas 50 metrdir. Yoxsa 100 metr var burada. 50 metr. O deyir, 5 metr. Quyunun dərinliyi neçə metr? Yəni, demək istəyirəm, zarmıyam. Mənim adımdan isə çox qətti belə, mənə qarşı çox amansızdırlar bəzi yazarlar. Ne inirlər? Yazarlar, nə yazırlar sizdən? Mənə aid olmayan. Necə deyərlər, şeirlər yazırlar, özünüz bilirsiniz. Mənim Instagram səhifəm, mən, misal üçün, Facebookda heç bir zaman, düzdür, mənim mətbuat katibim Facebookda, necə deyərlər, maraqlanır, əlaqə verir. Mən Facebooku idarə edirlər. Orada sizin şeirləri sizin şeirləriniz deyil, ha? Son zamanlar ki, yazırlar bu bəzi-bəzi şeirlər, koronavirusla, qutudur, belədir. Mən belə şeirlər qətiyyən, belə mövzuda yazmıram. Mən bunu hər dəfə də efirdə məcburam deməyə ki, artıq mənim adımdan bir şeir yayılanda Facebookda kimsə yazır, sosial şəbəkədə, o dəqiqə mənə jurnalistlər zəni vurdu. Elza xanım, belə bir özünə hörmət edən jurnalistlər artıq özünü tanıyan, deyirlər ki, bu sizindir. Deyirəm ki, hə ya da yox, deyirəm yox. Amma özünü tanımayan, özünə hörmət etməyən, haramçılıqla ki, bir insan özünü gətirir gündəmə, kiminsə qanı bahasına. Mən deyirəm, kiminsə qanı bahasınadır bu. Kiminsə haqqını yemək elə o haramçılıqdır. O dəqiqə yazır, Elza Seyidcahandan yeni şiir, şəhirimi də vurur. Bilirsiniz, bu böyük bir qəti cinayət törədilmək. Elza xanım, bir dəqiqə bir şey deyim. Yazıq jurnalist sizi görür efirdə, sizlə bir söhbət edə, müsahibə ala. Siz də telefonlara cavab vermirsiniz, yaxud bir məsələ ilə bağa məsələyə aydınlıq gətirsin. Bilirsiniz, jurnalistlərdə ki, onlar istəyirlər ki, birinci bu xəbəri mən yayım ki, məndən istinad etsinlər. Yəni, o özünü reyting məsələsinə. Siz bir mənbə kimi bunu cavablandırmırsınız da, ona görə də... Hər dəfə deyirəm, laf tutalım, mən də şayələri görürəm, inanmıram. Qayda bu dəqiqə bizim hökumətimizin çox gözəl qanunları var. Danışacaq o barədə Günəy xanım. O qanunları əgər sən bilirsənsə, oxuyursansa, artıq sənə şayə, heç bir şayələr, dedikodular təsir etmir. Özün də rahat olursan. Və etdiyin işi də sən görəndə, adımı atanda bilirsən ki, sən düzgün hərəkət edirsən. Heç bir qanun pozunçuluğuna yol vermək olmaz. Qanun hər birimiz üçün qanundur. Bəs o boyda müqəddəs kitablar Allah tərəfində niyə bizim bəşəriyyətdə insanlara Allah göndərir peyğəmbərləri? Onlar özləri də bir qanunlardır. Ona görə demək istəyirəm ki, biz bugünkü gündə də biz yaşadığımız bəşəriyyətin bu böyük bir problemidir. Yüz illər ötəcək, amma bugünkü koronavirus bu xəstəliyi... Biz bu xəstəliklə bizlər də tarixə düşdük. Yəni ki, bir tərəfdən də özümüzü xoşbəxt saya bilərik. Xeyr, heç bir xoşbəxt da. Allah pis şeylərdən bizi qorusun. Pis, əslində, əlbəttə pisdir. Yəni, biz tarixə düşdük, bunu biz dana bilməyəcəyik. Amma çox xoşbəxt bir xalqıq ki, biz bu bəlanın, bu xəstəliğin qarşısını tez aldıq. Niyə görə? Çünki bizim çox müdürük, Nəsimi kinosunda belə bir deyim var. Deyir, o patişah ki, elmlidir və ədalətlidir, o iki qat Allahdır. Amma bizim ölkə başçımız bugünkü gündə həm hikmətlidir, həm müdrükdür. Və tez də bu bəlanın qarşısını uzaq görən hökumət başçımız olduğu üçün bu bəlaların qarşısı bizim xalqımızda tez alındı. Və biz də evdə otururuq. Evdə otursaq da o qədər bizim evdə görülməli işlərimiz var ki, bunu niyə bəzi insanlar özlərinə dərs sayırlar. Şeirləri də çox alacaq, mahnıları nəmələri də çox alacaq. Əlbəttə, doğrudan deyirəm, zəni. Vallaha, Günəy xanıma sual vermək istəyərdim. Günəy xan, bu cürə yanlış məlumatları yazan jurnalistləri hansı məsuliyyət gözləyir ümumiyyətlə? Hansı bir hal var? Əvvəla biz ayırt eləyək, dezinformasiya biraz fərqli məsələdir. Böhtan və təhqir biraz fərqlidir. Başqa-başqa məsuliyyət növləri nəzərdə tutulur.
Dezinformasiyadan danışdıqda ilk öncə bu məlumatları yayan jurnalistlər sosial məsuliyyətini dərk etməlidirlər. Əsas da bu ağır vəziyyətdə, ağır şəraitdə, hansı ki həqiqətən insanlar çox çətin vəziyyətdədirlər, informasiyadan asılıdırlar. Onlar dərk etməlidirlər ki, yaydıqları istənilən yanlış informasiya çox ağır təhlükəli bir nəticələrə gətirib çıxarda bilər. Bu, bunun sosial tərəfi, bu haqda çox danışmaq istəmirəm. Hüquqi tərəfində isə təbii ki, var Azərbaycan Respublikasının qanunvericiliyi, bunun üçün məsuliyyət tədbirləri nəzərdə tutub. Nəinki informasiya ehtiyatlarının sahibləri üçün, həm də bu şəbəkənin istifadəçiləri üçün də məsuliyyət nəzərdə tutulubdur. Və bildiyiniz kimi, artıq bir neçə şəxs də bununla bağlı məsuliyyətə cəlb olunub. Bu, İnzibati Xətalar Məcəlləsinin 388-1-ci maddəsindən əsasən, yəni ən ağır hissəsi onun bir aya dək inzibati həbs növündə bəli, məsuliyyətə cəlb oluna bilər bu şəxslər. Bu yaxınlarda xalq artistimiz, şanlı şöhrətli sənətkarımız Niyaməddin Musayev haqqında da bir yanlış xəbər yayıldı ki, Niyaməddin müəllim dünyasını dəyişib. Gecənin bir vaxtı mənə dedilər ki, sən indi bu şu aləmlə münasibətin var, doğrudan belə bir xəbər var, doğrudan mı bu, doğru bir xəbərdir? Mən dedim, valla mən də bilmirəm, tutdum Niyaməddin müəllimə zəng saldım. Zəng saldım, Niyaməddin müəllim dəstəyi götürdü, alo deyəndə mən dəstəyi qoydum. Da nə deyim, sizin haqqınızda da belə bir ölüm xəbəri yayılmışdı, Nazim qardaş. Onda necə reaksiya verdiniz, nə dediniz, neyə nədiniz? Salamlayıram ilk öncə bizi izləyən televiziya qarşısında olan tamaşaçıları. Belə bir söhbət mənim də haqqımda yayılmışdı. Bilirsiniz, mən bunu əslində heç cür qəbul etmədim. Nə şayə kimi qəbul etmədim, nə bir deyim. Amma mənim ətrafımda olan əqrabam, mənim ətrafımda olan dostlar çox narahat oldular və hətta stres keçirdənlər oldu, kimlərəsə tibbi yardım gələsi oldu. Çünki bu xəbər şok bir xəbər idi və kimlərin isə səhətində bu öz əksini tapdı, yəni bu stres vəziyyət. Ona görə də mən əslində belə şeylərə çox pis baxıram. Çünki ən azından o kimisə diri-diri bastırırsınız, məsəl üçün yazırsınız. O adamı o qədər yox, bir o qədər o insanın ətrafında olan insanları düşünün ki, siz onlara zərbəni ən çox vurursunuz. Çünki onlar ana var, bacı var, qardaş var, övlad var və s. Və onlar keçirdiyi o istirabı, bəlkə də heç o insan özü o qədər keçirdmir. Açığı mən öz şəxsi həyatımda olduğuma görə bu olayı işidəndə mən sadəcə gülüşlə bunu qəbul elədim. Siz gülüşlə onu qəbul etmişsiniz. Niyaməddin Musayev nə dedi? Niyaməddin müəllim dedi ki, əgər mənim ölməyim mən o evə çörək pulu aparırsa, qoy onda mən ölüm. Gör, ifadəyə sözə bax. O zamanlar Allah ruhunu şadə eləsin. Hüseyin Dərya bir müddət həbsxanaya düşdü, sonra gəldi sənətə. Buna dedilər ki, sən belə etkinə, Eza Seyidcahana deyinəndə, yəni bir sözlər deyinən, gündəmə gəlginən. Mən də gördüm Hüseyin Dərya, dünən bir tədbirdə məni gördü, belə əlimdən öpdü, baş əydi qarşımda belə hörmət yəni. Amma belə baxdım ki, efirdə mənim haqqımda xoşa gəlməz sözlər, yəni ki, Eza Seyidcahan idi şikaflara, konsert versin belə. Qaldım belə çox təəccüblə, səhərsi gündə yenə bir neçə gündən sonra bir tədbirə getdim, gördüm Hüseyin oradadır, gəldi mənə yenə də salam verdi, dedi Eza xanım, məni bağışlayın. Etiraf etmək özü də böyük bir, necə deyərlər, elə böyüklükdən xəbər verir. Dedim, mənə dedilər ki, mən gündəmə gəlmək üçün sönmüşdüm. Dedilər, gündəmə gəlmək üçün Eza Seyidcahanın adını çək. Mən ona o sözü dedim. Dedim, əgər sən mənim adımı çəkəndən sonra gündəmə gəlib doğru yola gələcəksənsə, məsələn, halal edirəm. Halal edirəm. Bilirsiniz, Zahar müəllim, əsas da şayələri yayan insanlara deyirəm ki, şayələri yayana qədər evinizdə bir kilo ətdən yemək pişirirsinizsə, mütləq onun iki payını evdə oturana yollayın. Bax, bugünkü gündə mən fəxr elədim bir də ki, bizim Azərbaycanımızda nə qədər insanlar, xeyirxahlıq üçün doğulan insanlar var. Mən bugünkü gündə doğrudan da, hətta biz sırağı gün ölkə başçımızın çıxışına da eşitdik ki, qısa müddətdə görün, bizim ölkə başçımız büdcəyə 20 milyon ayırdı, amma qısa bir müddətdə bizim xalqımız ora koronavirus mübarizəsi ilə fonda onlar çəkinmədən qısa bir zamanda 60 milyon. Yəni ki, bu özü böyük bir göstəricidir. Mən çox xoşbəxt özümü sayıram ki, belə ölkənin, belə vətənin evladıyam və belə mənim vətənimin insanları var. Çox fəxr edirəm. Azad mənim bir qısa sual verəcəm, sonra keçəcəm İFA-ya. Azad bəy, nədənsə, ümumiyyətlə, istər mən indi 23 ildir radio təcrübəm var, televiziyada da bir 10-15 ildir.
Ümumiyyətlə, efirdə etdiyimiz hansı bir səhvləri tez bir zamanda yazırlar, amma etdiyimiz bir xeyriyyə işlərini, hansı bir yaxşı bir şeyləri qeyd etmirlər. Bu nə ilə bağlıdır? Niyə bunu bu cür edirlər? Biraz burada tələb təklif məsələsi də var da. Çünki indi cəmiyyət elədir ki, mən təqdir eləmirəm, o müsbət işlər də göstərilməlidir, təbii olunmalıdır. Amma insanlar biraz, belə deyək də, əsas da şov adamların, biraz istəyirlər ki, mətbəxindən daha çox informasiya əldə eləsinlər, yəni daha çox tək şov adamların yox, siyasətçilərində biraz insanlar mətbəxə meyillidirlər. Biraz bunu deyəcəm, köbut çıxacaq, biraz alçaltmağı xoşlayırlar, şov adamlarını, efir adamlarını, biraz aşağı, bilmirəm, bu nədən ilə gəlir? Bu təkcə şov adamlarına aid deyil. Bu hamıya, ha? Bu cəmiyyət ümumiyyətlə elədir ki, cəmiyyət... Xeyr, indi hərçənd ki, dediniz, info olacaq, mən bilmirəm nə qədər vaxtım var, mən sürətli deyim. Məsələ orasında ki, insanlar, həm əksəriyyət insanlar, mənim bəxtim gətirib, mən üç fərqli ölkədə bir müddət yaşamışam, insanlar marağındadırlar ki, negativin haqqında daha çox danışsınlar, nəinki pozitivin haqqında. Bu həmişə belədir, bu sizdə də belədir, bu məndə delədir, bu zarı məmsizdə delədir, bu hamımızda elədir. Yəni, biz burada ona görə onları belə günahlandırmağın tərəfində deyilik. Sizin də ümumiyyətlə, biz burada jurnalistləri çox şeydə günahlandırırıq, elə çıxır. Mən də bir keçmiş jurnalist olaraq, yəni özümüzü müdafiə edək. Məsələ burasındadır ki... Şayəni yayan tərəfdən daha çox məsuliyyət şayəsi yayılan tərəfin üstünə düşür. İndi dövrəmin dövrdür. Yəni, biz həmişə demiş olduq, bəli, jurnalist əgər informasiyanı yayırsa, dəqiqləşdirməlidir və s. Bunu hamımız bilirik, bu belədir. Müğənnilərlə bağlı dünyanın hər yerində, şov biznesdən bağlı tamamilə fərqlidir. O demiş olunan qanunlar hamısına aid... Dünyanın hər yerində müğənnilərin pis tərəfini yazırlar, yoxsa necə? İnsanlar axı onların həmişə negativ tərəfi maraqlıdır. Mənim insanlara o maraqlı deyil ki, misal üçün Zaur müəllim getdi, filan kəslərə kömək elədi. Okey, bunda hansı xəbər dəyəri var ki, amma Zaur müəllimin kostümü var, onu deyəsən, 10 min qiyməti var. Bu artıq xəbərdir. Yəni, məsələ burasındadır. Azad müəllim, danışdım bu barədə. Buyurun, Azad müəllim. İndi məndən yaşlılar var, onlar daha yaxşı bilər. Bu, Sovet dövründə bizim ASTV vardı, dövlət televiziyamızı var idi, düzdürmə? Orada bir qalmaqal yox idi, ancaq sənət var idi, insanlar çıxıb, müəllimlər çıxıb oxuyurdu. Amma bir şəhərdə yenə də bu oxuyan, məsələn, Nəzakət Məmmədovadır, digər bizim o qarifə sənətkarlarımızda, onların haqqında ailəsindən, məsələn, şəhərdə danışılırdı. İndi o şəhərdə danışılan məsələ, indi, belə deyək də, gəlib çıxıb sosial şəbəkəyə və saytlərə gəlib çıxıb. Yəni, eyni proses gedir də. O vaxtı sadəcə dövlət televiziyası var idi, qalmaqallar yox idi deyə, qalmaqalların belə deyək də, bu arenası yox idi, meydanı yox idi. İndi həmən məsələ köçürülüb sosial şəbəkələrə, yəni bunu tənzimləmək peşəkar mətbuatı kivi tənzimləmək mümkündür. Yəni, çünki orada bir qayda qanun var, onların bir keçdiyi yol var, profesionallar çalışır. Amma sosial şəbəkələr, səhifələr, bu biraz sosial mətbuatı tənzimləmək burada çətin məsələdir. Ezaxan, vaxtımız az qalır. Sizdən bir gözəl ifa, bilirəm, hamının ürəyi doludur bu məsələyə. Var vaxtda, buyurun, siz gözəl bir ifa təqdim edin. Mən istərdim ki, həyata küsmə mahnısı ifa edim ki, həyat çox gözəldir. Doya-doya yaşayan həyatımızı sevə-sevə sözləri Qənrə Paşayeva, musiqisi Elza Seyidcahan. Ezaxan, bugün... Küsme, küsme hiçbir zaman. Hayata küsme, küsme sen bir dayan. O çok güzel, o şirin, o çok kısa. O senin, o çok güzel, o şirin, o çok kısa. O senin. Yaşa öz hayatını, doya doya. Sevgin bu çoğsa da gözün yaşa.
başladın sana. Yaşa öz hayatını doya doya. Sevinciyle, acısıyla, sevgisiyle, gözyaşıyla, gülüşüyle, kederiyle, gülüşüyle, gözyaşıyla, sevgisiyle, acısıyla. Günler dönen, iller dönen, giden giden, biten dönen değil. Günler dönen, iller dönen, giden dönen, biten dönen değil. Günler dönen, iller dönen, giden giden, biten dönen. Diller dönen, giden dönen, biten dönen değil. Yaşa öz hayatını, seve seve. Yaşa öz hayatını, doya doya. Sevgin puç olsa da, gözün yaşlı olsa da. Yaşa öz hayatını, yaşa öz hayatını, doya doya. Hayata küsme kim olar? Çünkü o çok güzel, o çok şirin, o çok kısa, o senin. Hayata küsme, sen bir dayan. Hiçbir zaman hayata küsme, ahı o sendir. Yaşa onu seve seve, yaşa onu doya doya. Küsme hayatına. Dünya bir penceredir, her gelene bakar gider. Hayata küsme. Çok sağ olun Eza Hanım, bravo size, alkışlayaq. Güzelim kalbimle bağlayan sana, eziyet verenimi seven sevene. Güzelim kalbimle bağlayan sana, eziyet verenimi seven sevene. Yandırdın kalbimi aman, ey kaşları keman, beni derde salam ya. Sensiz yaşayabilmem ey sevgili canım, bu eşkime inan. Yandırdın kalbimi aman, ey kaşları keman, beni derde salam ya. Sensiz yaşayabilmem ey sevgili canım, bu eşkime inan. Seni görmeyende fenadır halim, intizarda koyma gel kadanalım. Yandırdın kalbimi ama ey kaşları keman, beni derde salam yar. Sensiz yaşayabilmem ey sevgili canım, bu eşkime inan. Yandırdın kalbimi ama ey kaşları keman, beni derde salam yar. Sensiz yaşayabilmem ey sevgili canım, bu eşkime inan.
zaman beni dərdə salamayar sensiz yaşaya bilmərəm ey sevgili canım bu eşkinə inan yandırdın qəlbimi yama ey qaşları kaman beni dərdə salamayar sensiz yaşaya bilmərəm ey sevgili canım bu eşkinə inan bravo Teşekkürler Nazim Gözel İfa'ya göre. Biraz sonra Eza Hanım'dan güzel bir şiir təqdim olunacak. Eza Hanım giyimi de mühteşemdi. Buyurun burada mikrofon var. Çok sağ olun. Mənim aslında bu giyimi sənə bənzər solo konsertimde giymiştim. Bu giyimin obrazı Simurq quşudur. Ve mənim Alisatov paltarımın modeli... necə deyərlər, model yeri Alisatov mənə dedi ki, Eza xanım, siz bugün bu paltarı giyin. Çünki Simurq quşu, hətta Nəsiminin qəzəllərində Simurq quşu aşiyana gəldi. Onlar göylərin yüksəkliyinə qədər uçublar ki, Allahı axtarsınlar. Amma görüblər ki, Allah görünməzdir, mümkün deyil. Allah bizim qəlbimizdədir. Və onlar Nazim bəy də bəyəndi geyiminizi. Hə, çox sağ olsun. Mən bəlkə də Nazimi mənim sözüm xətrinə dəyməz. Yəqin ki, çünki bu boyda kraliçalar tarixən, onu bütün fəsillərdə onlar hər zaman uzun şlifli paltarlar uzanan, yerinə sürünən paltarlar geyiniblər. Mən heç bir iradın sizin paltarınızın, libasınızın gözəlliyinə heç bir şübhəm yoxdur, Elza xanım. Sadəcə mən onu vurguladım ki, yəni bugünkü karantinla bağlı olmaqla, yəni ki, paltarınızın ətəyi uzundur. Nə olsun? Onu sadəcə nə olsun Nazim müəllim, uzun da da gözəl. Uzun, yəni ki, bu sürünür də, yəni onu demək istəyirəm. Buralar tərtəmizdir, narahat olmayın. Yox, buralardan ümumiyyətlə söhbət gedir. Xanıma gözəl yaraşır bu cürə. Biz sürürəmizi, də Simurq quşu ölür, dirilir, ölür, yenidən dirilir, yenidən dirilir. Mənim elə bu paltarımın da elə tək elə bu paltarım burada bilirəm ki, burada yoxdur. Çünki mən Xəzər televiziyası kanalı Ailemizin televizyonunda kısa etekle gelmeyecek ki. Ezeb elimiz böyle de giymişiz. Biraz sonra Eza Hanım'ın mühteşem bir şiir gelecek. Yeni bir şiir. Ama ben burada sponsor olarak da məlumata keçid etmek istedim. Teşekkürümüzü bildirik sponsorlarımıza. Baş sponsorumuz Metak şirketidir. Metak reklam değil, sözün düzünü söylüyor. Orijinal Metak birleşmelerinin her birinin üzerinde Metak şirketinin logosu 100% qeyd olunmuştur. Ve şirketin her birinin məsullarına olduğu kimi bu məsula da 50 zəmanət verir. Metak plastik boru birleşmeleri digər boru birleşmelerinden en büyük üstünlükləri bunlar dəyərli dostlar. Metal birləşmələri 100% latından istehsal olunduğu halda digər boru birləşmələri dəmirdən istehsal olunur. Fərqə siz artıq özünüz baxın. Dəmir tez paslanır, amma latın yox. Baku Medical Plaza Sonsuzluq Mərkəzindən təşəkkürlər. Evli cütlüklərin, valideynlərin ən böyük arzusu onların övlad sahibi olmalarıdır. Amma ailələrin bir çoxu müxtəlif tibbi səbəblərlə bu arzuya, bu istəyə çata bilmirlər. Baku Medical Sonsuzluq Mərkəzində təbii ki, övlad həsrətində olan insanlar təbii ki, Cəlalədin doktorun sayəsində övlada sahib olurlar. Rizali mağazalar şəbəkəsinə təşəkkürlər. 2020-ci il kişi və qadın ayaqqabı kolleksiyası artıq satışdadır və dəyərli dostlarımız Rizali mağazalarında zəif və incə zövqlü xanımlar üçün yüksək keyfiyyət və təbii dəridən istehsal olunan gözəl keyfiyyətli ayaqqabıları təbii ki satışa çıxarıb. Gəncə şəhərində mağazamız var və Binə Ticaret Mərkəzində təbii ki mağazamız var. Sırf bəylərimiz üçün, xanımlarımız üçün gözəl bu cür ayaqqabılar məhz satışa çıxarılır. Xüsusi sponsorumuz Angelor spreyləri və tabletləridir. Bütün virus infeksiyaları boğazdan keçərək orqanizmə daxil olur. Antispektik təsirə malik olan Angelor spreyi istifadə etməklə bu infeksiyaları vaxtında qarşısını ala bilərsiniz. Buna görə də Angelor spreyini gün ərzində bir neçə dəfə istifadə etmək yetərlidir. Apteklərdə sizə oxşar adlarda digər vasitələr təklif olunsa da Dr. Müller Pharma loqosu olan Angelor spreyini alın. Yevroluxda endirimlər yenə davam edir. Bu endirimlərdən yararlana bilərsiniz, dəyərli dostlarımız. Bu ayın elə martın sonuna qədər yenə də bu cürə endirimlərimiz var mağazamızda. Mud pişirici 240-dan artıq 140-a düşdü. Tost soran 220 manatdan 120-yə. Mikser xəmir yoğuran 120-dən 80 manata. 8 kiloluq paltar yuyan 800 manatdan 600 manata. Və soyuducu da 1100-dən 900 manata düşdü. Qaracada şok endirim. Bayram, Novruz və yazın gəlişi ilə əlaqədar olaraq Qaraca mağazalarında bu fürsəti qaçırmayım. Çex istehsalı xrustalları 50% endirimlə 6 manat
40 qəpikdən başlayan qiymətlərlə əldə edə bilərsiniz və üstəlik hər 100 manat alış-veriş edənlə uduşlu lotereyaya oynamaq imkanını əldə edir. Vitex-ə təşəkkürlər. 2020-ci ilə uğurlu sağlam hədiyələrlə birlikdə start verin. İndi Facebook-dan və Instagram-da Belita Vitex profillərini izləməyə başlayın. Geniş məhsul çeşidləri ilə daha yaxından tanış olun və tez-tez baş tutan müsabiqələrdə iştirak edin. 5-də 5-likdir Belita Vitex məhsullarını təbrik başdan başlamaq üçün. Sponsorlarımızdan Best Beef ət məhsullarına təşəkkürlər. Hər dəfə mən səhər yeyirəm ocaq səsindən və çox ləzzətlidir. Bizdə evdə uşaqlar da yeyir, doktorski kalbasalar və hər bir kəs təbii ki marketlərdən ala bilər və soruşun ki, Zaurun reklam etdiyi dediyi ət məhsulu Best Beef-dən mənə verin, satıcıdan soruşun. Varmı sizdə? Təbii bütün marketlərdə satışdadır. Sağ ol, oğluya təşəkkürlər. 80 ölkədə 600-dən çox mağazaya artıq mağaza ilə fəaliyyət göstərən Çilək brendinin ölkəmizdəki rəsmi təmsilçisi Saloğlu Mebeldir. Çilək məhsullarının təbii ki istehsalında ilk öncə uşaqların sağlamlığı düşünülür. İstehsalatda yüksək keyfiyyət və ekoloji cəhətdən tam təhlükəsiz məhsullardan istifadə olunur. Çilək aid bütün mebelləri Saloğlu mağazalarında endirimli qiymətlərlə əldə edə bilərsiniz və tək şəxsiyyət vəsiqəsi ilə yerində 12 aylıq kreditlə satışa çıxarılır. Berlinə təşəkkürlər. Berlin Alman məhsuludur. Birbaşa Almaniyadan gətirilir. Elə bu günlərdə təbii ki, immuniteti qaldırmaq üçün 3-6-9 balıq yağı var Berlində və zeytun yağları təmiz və Dalli dünyaca məşhur ikisi bir yerdə, yəni ağ paltaralar, rəngli paltaralar üçün gözəl yüzü vasitələr Berlində. Sonuncu sponsorumuz, yox, hələ var sponsorum, bu 11-ci sponsorumuz, bu Şimal Mall-dur. Əziz Xaçmazlılar və Şimal zonasının sakinləri Milli Bayramımız, Novruz Bayramının münasibəti ilə yeni açılmış mağazamız Xaçmaz Şimal Mall Ticaret Mərkəzinə dəyərli müştərilərimizi bu bayram günlərində sevindirməyə davam edirik. 17-sindən 25-ə artıq, belə deyək, martın sonuna qədər bu tarixlərdə sərfəli bayram kampaniyalarımızdan yararlanmağa hər birinizi dəvət edirik. Sonuncu sponsorumuz final yağlarıdır. Final yağlarından ürəkli ol, ürəklə al. Tirajlı stimullaşdırıcı Latreya ilə 2020 ədəd uduşdan biri sənin ola bilər. Latreyada onlarla televizor, soyuducu, notebook, mobil telefon, paltar yuyan və bir çox uduşlar oynanılacaq. 2 litrlik final qarğıdalı və günəbaxan yağlarının qapaqlarından çıxan 5 simvollu şifrəni yazıb 6625-ə SMS-lə göndərin və anında 3 dəqiqə danışıq dəqiqəsi, bundan əlavə hər həftə oynanılacaq uduş tirajında iştirak haqqı qazanın. Uduşlar göndərilmiş 5 rəqəmli şifrələr əsasında avtomatik olaraq təsadüfi seçim nəticəsində oynanılacaq. Və qaliblər ürəkli ol, ürəkli al .az saytında hər həftə yayımlanacaq. Latereya müddəti 16 mart, 16 may tarixlərini əhatə edir. Şifrəli qapaqları özünüzdə saxlayın. Ətraflı məlumatı 3W, ürəkli ol, ürəklə al .az saytına daxil olaraq əldə edə bilərsiniz. Təşəkkürlər sponsorlarımıza. Eyzə xanımın şeirini gözləyirsiniz, amma bir sual olacaq Azər müəllimə. Azər müəllimə, belə deyirlər ki, antireklam özü də bir reklamdır. Bu həm elədir, həm də elə deyil. Əvvəlində bayaq da bir söz demişdik ki, mütləq şayə yayanın özünün də bir şayəsi, haqqında şayə yayanın özünün də bir məsuliyyəti vardır. Ona görə bu məsələyə həmişə bu tərəfdən baxmaq lazımdır. Mən belə deyim, bəzən hansısa bir informasiya yayılır, bu biznesdə də elədir, bu siyasətdə də elədir, bu şovda da elədir, hər yerdə bu elədir. Bəzən bir informasiya yayılır və bu kimin haqqını yayılırsa, o düşünür ki, bu ona qarşı bir neqativdir, kimisə ona qarşı hücum edir və s. və ilaxır. Bundan eynəmək lazımdır. Əgər bu sizə qarşı həqiqətən neqativdirsə, bunu özünüzə neqativ hiss edirsinizsə, anında sürətli çıxıb buna reaksiya vermək lazımdır. Ki, ay cəmaat, bu belə bir şey deyildir. Amma təəssüflər olsun ki... Amma mən heç vaxt etməyə bir şey. İndi məsələ indi nədədir? Təəssüflər olsun ki, bəzən insanlar fikirləşirlər ki, mən bunu eləməyim, mən bunu eləyəndə bunun altından da söz çıxardacaqlar və s. və ilaxır. Amma nə olur nəticədə? Amma mən ona görə etmirəm ki, onun səviyyəsinə düşməyim. Yox, bu elə deyildir. Bu elə deyildir, xeyr. Bu onun səviyyəsinə düşmək deyildir, bu öz səviyyənizi qorumaq məsələsidir. Bu həmişə belədir. Bu həmişə belədir, çünki nə olacaqdır? Və adamlar baxıb görürlərsə ki, qabaqdan hələ reaksiya yoxdur, onlar fikirləşməyə başlayırlar. Deməli, onda bu həqiqətdir. Bu deməli həqiqətdir və haqqında başlayırlar çox danışmağa. Və bir də bir məsələ də vardır. Bunu indi şov biznesdə olanlar bizdən qat-qat yaxşı bilərlər. Lətifəsi burada olanlardan uzaq. Amma bəzən olur ki,
müəyyən şov biznesdə olanlar özləri marağında olurlar ki, onlarla bağlı şayələr olsun. Yenə deyirəm, lətifəsi burada olan hər kəsdən uzaq. Bəzən bunun marağında olurlar. Baxın, bu marağında olmaq bu informasiyanın daha çox da yayılmağına gətirir, çıxardır. Hə, onun üçün bu antireklam özü həm də reklamdır. Çünki onun haqqında danışırlar. Amma o şəxslər ki, fikirləşirlər ki, bu antireklam onların nüfuzlarına təsir eləyəcəkdir, mənfiyə aparacaqdır. Təbii ki, onlar çalışırlar ki, sürətli formada buna bağlı reaksiya verir, bunun bu olmadığını desinlər. Azad müəllimdən bayaq mən reklam arası soruşdum, dedi, Zaur, mən şovdan yazmıram. Adam, belə bir sual verəcəm. Ümumiyyətlə sizə müraciət edən olub, hansısa bir müğənni mənim haqqımda da yazılsın, sizə yox, yəni sizin dostlara, sizlə çalışan işçilərə deyib ki, mənim haqqımda da yazın, nə olar? Və yaxud hansısa bir məlumat yazdıqdan sonra sizə zəng çalıb, xahişlə, yəni kiməsə ortaya salıb, bir dənə orada tanışız varmı, bu məqalə pozulsun, nə olar? Belə şeylər olub bu? Təbii, bəli. Olub. Dəfələrlə olub. Siz pozmusunuz yoxsa? Yox, yəni əgər məlumat dəqiqdirsə, doğrusa, səhiyyətsə, onu nə ehtiyac var pozmaq. Amma dəfələrlə belə olub ki, özləri yox, kimisə bir vasitəsi araya salırlar və o xahiş eləyir, kimisə adını çəkir ki, bu adamın xətrində bunu pozmaq olub dəfələrlə olub. Olub, pozmusuz? Yox, proses olub, yəni xahiş eləyib. Xahiş eləyib. Bəs xahiş eləyib sizə deyiblərmi, bizim haqqımızda biraz şişirtmə bir şeylər yazın? Olmayan şeylərdə. Amma siz demişsiniz, ya, valla bunun haqqında nə yazaq, necə edək? Daha yaxşı cavabı show business müxbiri verə bilər. Amma olur, bəli, elə də olur ki, müğənnilər özləri əlaqə saxlayırlar, məsələn, bildirirlər ki, bunu bəlkə belə yazaq ki, yəni, biraz başqa formada, olduğundan biraz başqa formada. Yəni, belə deyək də, magazin jurnalistikası deyirlər də, magazin xəbərləri, ona uyğun, yəni, olur elə şey. Bəs, Azad müəllim, hansısa bir yanlış məlumatlar yayılırsa, yazılırsa, bu kimin günahıdır? Ümumiyyətlə, jurnalistin yoxsa redaktorin? Yox, sözsüz ki, hər hansı bir məlumat yayılırsa, burada baş redaktorun məsuliyyəti var. Çünki baş redaktor, ümumiyyətlə, saytda, kütləvi informasiya vasitəsində hər bir sətrə cavab deyikdir. Müxbirin öz məsuliyyəti var, yəni müxbir öz yazdığı məlumata cavab deyikdir, öz yazdığı xəbərə cavab deyikdir. Amma baş redaktor bütün sayta, yəni saytda gedən bütün proseslərə, bütün xəbərlərə, hər bir şeyə cavab deyikdir. Təbii ki, əgər şaya yazılırsa, müxbir və eyni zamanda da onu sayta verən, yəni yayıma buraxan redaktor cavab deyir və eyni zamanda da baş redaktor cavab deyir. Bu cür, ümumiyyətlə, insanlar, məsələn, yazan həmin o adam jurnalist, yoxsa redaktor ən çox məsuliyyət daşıyır? Günel xanım. Bilirsiniz, inzibati xətalar məcələsinin müvafiq maddələrində məsuliyyət nəzərdə tutulur həm fiziki şəxs üçün, həm vəzifəli şəxs üçün, həm hüquqi şəxs üçün. Yəni, sözü gedən maddə üzrə də inzibati tənbih tətbiq etmək səlahiyyəti məhkəmələrdədir. Məhkəmə işin hallarını araşdıraraq həm vəzifəli şəxs kimi jurnalisti, həm də hüquqi şəxs kimi qurumu məsuliyyətə cəlb eləyə bilər. Burada bir şey qeyd edeyim ki, birinin məsuliyyətə cəlb edilməsi o birisini istisna etmir. Yəni, məhkəmə hər ikisində məsuliyyətə cəlb eləyə bilər. Əlavə olaraq bir şey də qeyd eləmək istəyirəm. Siz bir vurguladınız. Barəsində yanlış məlumatlar yazılan şəxslərin hüquqları var ki, sadəcə istəyirəm hüquqlarını bilsinlər ki, bir ay ərzində təksibi tələb etmək hüquqları var və yazılı şəkildə mediadan, qurumdan üzr istəməyi tələb etmək hüquqları var onların. Əgər bu yerinə yetirməsə, təbii ki, məhkəməyə müraciət etmək hüquqları var. Bir 30 saniyə vaxt alıb, xahiş edərdim redaktorumuzdan. Məsələn, sosial şəbəkələrdə və yaxud da İnstagramda baxırsan, məsələn, Nadir Qafarzadə yazdırlar hansısa biri, bu da başlayır, ona nəsə yazır bir cavab olaraq. Ümumiyyətlə, o yazan adamı heç nə yazmayıb, onu hansısa bir məsuliyyətə cəlb etmək olarmı? Yazan adamı... Aha, mənə şəkilm altında şərh yazıb. Yəni, əgər təbii ki, şərəf və ləyəqəti alçaldan ləkələyən hansısa bir məlumat, informasiya varsa, 100% bəli orada məsuliyyətə səbəb ola bilər. Haydi, çox sağ olun. Eza xanım, şeiriniz qaldı. Qısalardan sonra söz verirəm, reklamlardan sonra şeiri deyəcəksiniz. Şeir nədir, hansı şeirdir? Şeir mənim Adamsız Evlər. Bir az sonra, qısalardan sonra keçirik dostlar reklamlara. Reklamlardan sonra qaydar studiyamıza. Axşamınız xeyir olsun, dəyəli dostlarımız. 5-də-5-ə baxırsınız, ailəmizin Xəzər televiziyasında və studiyamızın qonaqları ilə olan söhbətimiz çox maraqlıdır. Bilirəm, hamı bizə baxır. Ezi xanımdan bir şeir istəyirik.
Mən əvvəla təşəkkürümü bildirirəm ki, Zaur, sənə bu bayram günlərində, bu Allahın sınaqlı günlərində mən belə gözəl insanlarla, biz reklam arasında da gözəl, maraqlı müzakirələr etdik və bir daha belə bir qərara gəldik ki, burada bir birlik nümayiş etdirməliyik, hər birimiz evdə oturmalıyıq və əgər evdə oturarıqsa, sağlam olarıq, sağlam olarıqsa, həyatda gözəl yaşayarıq. Buyurun. Və əli mənim bu şeirimdə, Evsiz adamlar adlanır. Yolda qalan, əslində bu metamorfozdur. Eyza xanım, xayiş edirəm, vaxtımız azalır. Yolda qalan gözlərim necə yatsın? Dilimə hopan öpüşlərin gecə vaxtı dodağımızda susan pıçıltılara çığır deyib, ürəyimizdə şişən sözlərimizi necə ovutsun? Ay adamsız evlər, dərd çəkməyin siz. Evsiz adamlar partlayır, adamsız evlər çatlayır. Ərsiz arvadılar ağrıyır, arvadsız ərlər sızlayır. Qardaşsız bacılar neynir? Bacısız qardaşlar kef eləyir. Bəs qardaşsız torpaq? Ey dilsiz zamanlar, susuz amanlar, ey haqlı gümanlar, haqsız umanlar, bu atamsız anam, anamsız yaman. Düşməyəcəyim yadıma, düşməyəcəksən yadıma. Gəlməyəcəksən yanıma, qaçmayacağım qucağına. Qolların həsrət qalacaqsa əgər, bunun günahını axtarmağa məyər. Ürəyini üzüb sızlatmağa dəyər. Həsrət səni əgər, baxma mənə, səni gözlərim məğlub edər. Nə etsin bədənimiz, sözlər nə desin? Möhtacıdır onlar, saf eşqimizin. Cəhənnəm əzabıdır yolunu gözləmək, bizi yaratdı yenidən, Gücünü sevişmək. Ömrümün dəyəri mənəm, quyuda olan su tək. Ruhumun dəyəri sənsən, evin dəyəri insan kimi. Adamsız evlər qarıyır, ərsiz arvadılar kimi. Adamsız evlər quruyur, heyvansız meşələr kimi. Çəkilir suyu qurumuş çaylar kimi. Sonudur balıqsız dənizlər kimi. Arısız pətəklər kimi. Son beşiklər evdə qalsa, Yurtda yatsa, ocağımıza köz atsa, evlər adamsız qalmasa, çırağımız sönməsə, qəbirlər ağlamasa, eşidin məni, ey insanlar, eşidin məni. Hamı, evdən gedən, evə ciddi, dönən. Ciddi, sizə qulaq asın, amma Nazim əlim nədən gülür. Eşidin məni, evdən gedən, evə dönən, evdə yatan, evdə ölən, qalan, evdən qaçan adamlar. Evdən adam iyi gələr. Yağlı badam iyi gələr, evdən adam iyi gələr. Çox sağ olun. Belə, yəni evdə qalın, sağlam olun, evdən adam iyi gəlsin. Bəli. Sadəcə, Elza xanım şeiri oxuyarkən, öz bəs yazdığı şeiri oxuyarkən... Metamorfoz, metamorfozlar. Gördüm ki, orada ümumiyyətlə biraz səlbəst vəzində yazıb. Çünki heç biri düz gəlmir bir-birilə beytlər. Yəni, nə mənada? Yəni ki, bir var əruz vəzində yazmaq, bir var ki, 2-2 ya 3-1 yazmaq. Məsəl üçün, bunu indi... Ölçülər dəyişir. Çünki orada axırlar zatı görürsün ki, bəzən üst-üstə düşür. Məyər, əyər, bəyəqlar söylüyor. Sonra o bunu bəndləmişə... Bəyəndiniz mi? Bəyəndim deyəndə ki, mən Elzi xanımın bu şeirini indi birinci dəfə deşirdim. Amma başqa şeirlərini dinləmişəm və yenə də deyəcəm, bəyəqları reklam arası söylədim ki, mən Elzi xanımın şeirləri barəsini ümumiyyətlə müsahibələrində sual verəndə cavablandırmışam ki, Elzi xanımın feliton xarakteri daşıyan şeirləri var. Yəni, sətir altı orada o sözünü deyir. Elzi xanımın sözünü deyir. Yəni ki, yetər ki, sən onu anlayasan, başa düşəsən, dərk edəsən. Mən demişəm, Elzi xanımı hələ indiki zamanda çox da başa düşməyəcəyik. Neçə illər keçəcəyik Elzi xanımın, valla, eşq olsun söyləyəcəyik. Cəlil Məhməd Quluzadədir də. Yox, o qədər də yox hələ. Mən onların... Amma Elzi xanım, siz şairə kimi tanınmaq istəyirsiniz, bəstəkar kimi tanınmaq istəyirsiniz, müğənni kimi. Bu üçünü bir yerdə, bəlkə də Azər müəllimə sual verim. Azər müəllim, bəlkə də bu bir PR-dır. Mən istəyirəm yaxşı insan kimi tanınım. Ha, Azər müəllim. Amma ki, yəqin ki... Azər müəllim desin, sonra mən fikrimi deyəm. Mən də hal-hazırda sizdən eyni fikirdəyəm. Mən də tuta bilmirəm ki, Elza xanım nəsə istədiyi nədir. Amma hər üç istiqamətin üstündə də gedir. Və belə görür ki, hər üç istiqamətdə çalışır ki, bir-birinə paralel olsun. Mənə gəlir ki, üçünü də eyni vaxtda PR eləmək istəyir. Yəni, mən bilmirəm, daha indi Elza xanım nəsə... Özüm-özümdən yarışıram. Yəni, hansında tutdu-tutdu, ha? Hansında sən qarar özü versin. Zahar bəy,
Elza xanım şeirleri yazır ki, mahnılarını sevdirsin. Yani Elza xanımın çok güzel mahnıları var. Mahnılarımı sevdirmek için yazıram, siz deyirsiniz. Estağfurullah. Əksinə, şeiriyyatım benim mahnılarımı kölgeye atır. Günay xanım, siz ne deyirsiniz? Ben daha çok mahnılarınızı sevirəm sizin. Hə, yox, ben mahnılarımı sevirsiniz. Şeir söz məsələsidir. Yani elementar klasik şairlerimizi de götürsək, hamı bütün şairleri sevmir ki. Zövq məsələsidir. Mən deyirəm, Elza xanım yani böyle sevirlər, ama daha çok sevecekler. Mən sizin zövqünüzü uygunam, Günay xanım. Bir məsələyə şeiriyyatımı deyirəm də. İstərdim aydınlıq gətirəsiniz dostlar. Elza xanım, məna ala bilirəmsə təbii ki zövq. Bir şey aldınız bu şeirdən? Yəni bu şeirinizdə məna var. Adamsız evlər. Bəli, təbii var idi. Adamsız evlər var ki, Elza xanım. O qədər adamsız evlər var. Niyə adamlar? Mən maşında gedirəm, baxıram bu binalara, deyirəm ay Allah, bu evlər ağlayır adamsız. Böyük-böyük gövdələrlə qalıblar adamsız. Onu alıblar, saxlayıblar. Yaşasınlar da. Uşağı üçün nəvə nəticə üçün. Adam bugünü fikirləşə, gələcəyi fikirləşməz. Bugün üçün yaşayırıq, gələcəyimiz üçün yaşayırıq. Gələcəyimiz üçün yaşayırıq, amma ki bugünləri o... Alıb qoymalıyıq da evimiz olsun. Xeyr, mən elə razı deyiləm. Belə bir sual verəcəm. Ümumiyyətlə, sosial şəbəkələrdə və yaxud da haradasa hansısa bir məlumatı görürsən, oxuyursan, ümumiyyətlə bu məlumatın yanlış və düzgün olmağını oxucu necə bilməlidir? Elə hamıya verirəm bu sualı. Yəni, haradan bilək ki, məsələn, mən oxuyuram Instagramda və yaxud hansısa bir sosial şəbəkədə və yaxud hansısa bir saytda bir məlumat oxuyuram. Bunun düzgün, yanlış olduğunu necə ayırt edə bilərəm? Məsələni çalışırıq həmişə belə aydınlaşdıraq ki, birinci, lazımdır baxmaq ki, bu informasiyanı kim yayıb? Mənbə. Bəli, kim yayıb və harada yayılıb, misal üçün. Və onu yayan sayt, onu yayan şəxsin özü, tanınan adamdır mı? Yəni, hər bir görünür... Və o sayt necə bir saytdır? Bəli, yəni, bir etibarlılığı var mı bunun? Bu etibarlılıq olandan sonra artıq düşünmək olar ki, bu... Həqiqi məlumatdır mı bir 70%? Etibarlıq olandan sonra da inanılan tərəf odur ki, 70%-in inanım ki, bu həqiqətdir yoxsa yox. Ona görə birinci, hər şey birinci belə başa düşməliydi. Yəni, taktika budur. Görmüş olduğumuz informasiya heç də həmişə həqiqət deyildir. Bu ola bilər, bu hər şey aiddir. Bu show biznesi də aiddir, bu siyasətə də aiddir. İndiki gündə, indiki gündəmdə olan məsələyə də aiddir. Misal üçün, fake elanlar, fake yəni yazanlar, bunlar çoxluq təşkil edir. Çox geniş təşviş salır insanların arasında. Bəli, çox geniş baxmaq lazımdır ona və ən əsası da bu negativ olandadır. Yəni, negativ məlumatlara ümumiyyətlə şübhə ilə yanaşmaq lazımdır ki, bunu yayan kimdir? Bu ən əsas tərəfidir. Biz bu yolla dezinformasiyanın bir 70%-inin qarşısını alırıq. Ondan sonra olacaq məsələ nədir? Bu sosial şəbəkələrdə çox rahatdır əslində. Bu informasiyanı özünü... paylaşanlar kimlərdir? Yəni, kimsə bunu Facebook-da gördü, o da girdi, paylaşdı və s. Axı, orada rəqəmlərdə görünür hamısı. Girib orada baxmaq yerə lazımdır. Bunu indi paylaşanlar kimlərdir? Yəni, bunlar da mı etibarlı adamlardır və onun altına indi şərhi yazanlar kimlərdir? Baxın, bu auditoriyanı həmişə ələ almağın taktikalarından biridir. Biz belə bir, indi hansısa bir informasiyanı yaya bilərik, sonra o informasiyanın altına heç kimin tanımadığı adamlardan xahiş edilir. Girin altında yazın ki, düzdür, düzdür. Aa, mən də gördüm. Aa, bu belə oldu. Yəni, biz bunu bu formada, bu informasiyanı belə yaya bilərik. Bunu kimlər eləyir? Xüsusi məqsədi olanlar. Məqsəd yönlü. Bəli, bu siyasətdə də belə ola bilər. Misal üçün, bu düşmən ölkə hansısa bir başqa ölkənin dilini öyrənər, girər orada. Bunu belə eləyər, təxribat törədər. Bu hansısa bir müğənni, bir başqa müğənni eləyər. Eləyirlər. Ki eləyirlər, bilirik. Onun üçün, mən üzr istəyirəm, yekunlaşdırardım yəni bunu. Onun üçün mütləqdir ki, o informasiyanı yazan, harada yayımlanıb o, onu yayan və ona reaksiya verənlərə birinci baxaq. Çünki biz öyrətmişik birbaşa reaksiya verməyə. Və o halda... Necə ki, odun üstünə deyir, su tökmək əvəzinə, daha da deyir, bəzi adamlar var ki, onu qızışdırırlar. Amma mən niyə bunu xahiş edirəm və efirdən bunu xahiş eləmək istəyirəm. Çünki əksər bu valideynlərə, kim ki, bu informasiya ilə onların uşaqları oxuyurlar və yaxud da ki, özləri birbaşa görürlər, reaksiya verirlər. Xahiş eləmək istəyirəm ki, onlar birbaşa bilsinlər ki, bu informasiyalar heç də həmişə həqiqət deyil və onlar informasiyanı təhlil eləmədikcə onun qurbanına çevriləcəklər. Hə, o informasiyanı təhlil eləyəndən sonra onun artıq dezinformasiya olmuş olduğunu görmək olur. Ən böyük problem bilirsiniz nədədir? Bu şəxsən mənim subyektiv fikrimdə ola bilər razılaşmayasınız. Statistika gətirən elanlar, statistika gətirən rəqəmlər
Elə rəqəmlər yazırlar, elə rəqəmlər təqdim edirlər insanlar ki, insan bəzən, belə deyim də, başı çıxmayan, belə deyim də, insanların hansı ki, oxuyurlar və ona inanırlar, o rəqəmi inanıb və ondan sonra o rəqəmlə paylaşırlar. Ki, siz bilmirsiniz, belə bir şey oxudun, belə bir şey dedilər, belə bir şey söylədilər, filan rəqəmlər ən qorxulucu statistik rəqəmlərdir. Bu barədə danışacaq, Eczaxam, çox üzr istəyirəm. Düzgün xəbərin ünvanı Xəzər Xəbərdir və hal-hazırda bağlanırıq xanım Yadigarlıya və bu kimi yeni xəbərlər, yəni bu axşam nələr olacaq, xanımdan eşidək və görək. Xanım, axşamın xeyir olsun. Axşamın xeyir, Zaur, təşəkkür edirəm. Axşamınız xeyir, hörmətli tamaşaçılar. Saat 21:00-da Xəzər Xəbərdə nələrdən xəbərdar olacaqsınız? Qısa anonslarda. Azərbaycanda daha bir nəfər koronavirustan dünyasını dəyişib, 29 nəfərdə isə bu virusun əlamətləri aşkarlanıb. Koronavirus infeksiyasının yayılmasının qarşısını almaq üçün ali məktəblərə sənəd qəbulu təxirə salınıb. Bəs imtahanlar nə vaxt keçiriləcək? Polis 65 yaşdan yuxarı vətəndaşların evdən çıxmamasına nəzarəti sərtləşdirib. Qadağaya əməl etməyənlər cərimə olunur. Koronavirusa görə 200 məhbus azad olunub. Ədliyyə Nazirliyi bu istiqamətdə tədbirlərin davam edəcəyini açıqlayıb. Koronavirusla bağlı WhatsApp vasitəsilə dezinformasiya yayan qadın həbs olunub. O, bu əməlinə görə vətəndaşlardan üzr istəyib. Qal sənə qurban, karantində isə evdə qal sənə qurban. Gənc bir cütlüyün gündəmə uyğun hazırladığı video sosial şəbəkələrdə ən çox izlənilənlər sırasındadır. Hörmətli tamaşaçılar, saat 21:00-da təqdim edəcəklərimiz yalnız anons etdiklərimiz deyil, gündəliyimiz genişdir, dünyada və Azərbaycanda baş verən ən son xəbərləri operativ şəkildə nəzərinizə çatdıracaq. Saat 21:00-da Xəzər Xəbərdə görüşənədək. Zaur, məndən bu dəqiqəyə bu qədər, söz səndədir, çox sağ ol. Xanım, çox sağ ol, dərin təşəkkürümü bildirirəm sənə və dərhal 5-də-5-dən sonra Xəzər Xəbər efirə gedəcək xanım Yadigarlının təqdimatında. Bilirsiniz, Zahar müəllim, mən bir haqda fikrimdə qaldım. Bizim bu dəqiqə bir var şayələri yayanlar, bir var onu yazanlar, mən deyərdim ki, burada uduzanlar bilirsiniz kimdir? Uduzanlar o, oradakı yazılları, şəhirlər yazırlar. Bizim bu dəqiqə dahi şairlərimizin, dahi yazıçılarımızın, hətta müasir şairlərimizin o qədər gözəl əsərləri var ki, əsərləri oxumaq əvəzində bütün gün otururlar, kimi üçün nə şərhlər yazdılar. Mən deyərdim ki, mənim şərhlərimi oxuyan çox gözəl oxucularım var. İnanırsınız, mən heç o şərhlərə, o yazılara, ümumiyyətlə, mənasız şayələrə mən o qədər varmıram. Görürəm ki, başqa kənardan elə də yaxşı bilirlər ki, sənin üçün bizə nə yazmışlar sosial şəbəkədə? Bunu yazmışlar. Olub şayələr bu cürə yayırlar. Şayələrin elə... Məsələn, nə yayırlar? Hər gün mənim üçün şayələr. Nə, məsələn, bir ikisini deyərlərsiniz? Əgərsə mənim adımdan özlərinə inanarıq. Mən kitabımı dərc etdirəndə kitabımın bir nöqtəsinə, bir vergülünə, ona deyirlər ki, redaktə etdikdə, ona mən məsuliyyət daşıyıramsa, görün bunlar qorxmadan, mənim adımdan yazırlar ki, Elza Seyidcahan şeir yazdı. Ha, o məsələ. Və başqa da, ancaq mənim yaradıcılığımla bağlı. Aydın, Nazim qardaş, sizin haqqınızda yazılıb, bayaq ölüm xəbərindən başqa da yenə oldu mu? Olub, arada bir-iki dənə belə yalan xəbərlər olub, yalan şayələr olub. Məsəl üçün, bu ölümümdən də başqa, yəni başqa-başqa şeylər olub. Yəni, əhəmiyyət verməmişəm əslində. Fikirləşmişəm ki, əksik kim nə yazır, yazsın. Amma bayaqları bizim, bax, bu ekspertimiz, dostumuz çox gözəl söylədi ki, buna mütləq, yəni, fikir vermək lazımdır və o insanı yeri gələndə yerində otuzdurmaq lazımdır ki, bu mütəmadi olaraq davam etməsin. Mən buradan çağırış edirəm. Ümumiyyətlə, bax, bu son dönəmdə hələdə bir İnstagram var, Twitter var və yaxud da Facebook səhifələr var. Orada ümumiyyətlə, hansısa bir paylaşım edəndə buna hökmən diqqət yetirmək lazımdır. Hansısa bir yanlış məlumatla kimisə də... Buyur, Günay xanım, nəsə demək istəyirsiniz? Əlavə eləmək istəyirəm ki... Tək hüquqşünas kimi yox, bir vətəndaş kimi də mən vətəndaşlarımızı buna dəvət eləmək istəyirəm ki, həqiqətən paylaşdıqları informasiyalara mütləq diqqətli olsunlar. Çünki məsuliyyət təkcə media qurumlarına, jurnalistlər üçün nəzərdə tutulmayıb, həm də şəbəkə istifadəçiləri üçün nəzərdə tutulub. Adi bir adam paylaşır, o isə ondan götürür, paylaşır. Təbii, artıq məsuliyyətə cəlb olunacaq. Xəbərlərin anonsunda da gördüyümüz kimi bir qadını artıq həbs eləyiblər, bir ayda ki, inzibati həbs tətbiq eləyirlər. Yəni, ona görə vətəndaşları çağırıram ki, mütləq paylaşdıqları informasiyalarda diqqətli olsunlar. Buyurun, Azərhan, sizə. Zarubə, bir məsələyə toxunmaq istəyirdim bu gündəmlə bağlı. Bax,
biz tək məsələni show business belə deyək də o qalma vəlt tərəfə yönəltməyək. Yönəltməyək. Bəli, digər problemlərimiz var, ölkənin digər məsələləri var. Bax bu əsas da indi siz qeyd elədiniz ki, sosial şəbəkələrdə yayılan məlumatlara inanmaq lazımdırmı? Yəni bu ilk növbədə bunu izləyici özü müəyyənləşdirməlidir. Bax belə deyək də ən nüfuzlu media orqanlarında sosial şəbəkədə səhifələri var. İstər BBC olsun, istər Telegraf olsun, digər ən böyük o media orqanları. Yəni söhbət rəsmi səhifələrdən gedir. Bir də var hansısa saxta səhifə, bir də var hansısa belə deyək də bir saxta yaradılmış səhifə, hansısa bir cəmiyyətə hansısa bir şayanı ötürmək üçün saxta yaradırlar, atırlar belə deyək. Bunu ilk növbədə mətbuat nümayəndəsi, yəni peşə mətbuat izini itirmək üçün. Bəli, sonra silirlər. Yəni o hesab ümumiyyətlə olmur. Məlumatı atırlar, ötürürlər bəli. Yəni sosial şəbəkə peşəkar jurnalist onu bilməlidir ki, sosial şəbəkə mənbə ola bilməz. Yəni sosial şəbəkədən informasiyanı götürüb bunu dəyərləşdirmək lazımdır. Bunun üzərində işləmək lazımdır. Ola bilərmir deyil falan sayta istinadən belə bir xəbər, amma heç o saytda o haqqda heç nə yazmayıb. Yox, mənbəni əlbəttə ki, əgər mənbə göstərilirsə, birinci mənbəni araşdırmaq lazımdır. Sayta istinadəndirsə, tutaq ki, dövlət orqanının saytı ola bilər, digər saytlar mənbəni araşdırmaq. Bu son günləri koronavirusla bağlı nəsə yanlış məlumat olub. Sözümü ora gətirmək istəyirdim. Bu son günlər Nazir Kabineti yanında yaradılmış operativ qərarca belə deyək də işin elə qurub ki, bu koronavirusla bağlı təşdüş xəbərlər, şayə xarakterli xəbərlər yayılır. Yəni rəsmi məlumatlar o qədər operativ. Mən söhbətin əvvəlində dedim ki, şayə xarakterli məlumatlar o vaxt çoxalır ki, informasiya boşluğu olur. İnformasiya, yəni insanlar informasiya azdırlar. Onlar informasiya əldə etmək istəyirlər. Rəsmi məlumatlar, doğru məlumatlar olmayanda insanlar çalışırlar ki, alternativ mənbəni əldə etsinlər. Və operativ qərargahın rəsmi məlumatları belə deyək də operativdir deyə bu şayə xarakterli məlumatlar koronavirusla bağlı minimumdadır. Ümumiyyətlə yoxdur. Demək olar ki, yoxdur, bəli. Görüşmək ümidi deyirəm, dəyərli dostlarımız. Bax, beləcə 5-də 5-ə baxdınız. Sabah da yenə də bu məkanda görüşmək ümidi ilə deyirəm. Sabah Azərbaycan Respublikasının xalq qarşısı Faiq Ağayev studiyamızın qonağı olacaqdır. Görüşmək ümidi ilə. Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun. Bizi oradan izleyin.